William Faulkner, Emily üçün Qızılgül. Birinci hissə. Miss Emily Grayson vəfat edəndə mərhumənin dəfninə bütün şəhər axışıb gəlmişdi. Kişiləri qəhr olmuş abidəyə sonsuz ehtiram və rəğbət qarışıb, anlaşılmaz bir duyğu çəkib gətirmişdi. Qadınlar isə azı 10 ildən bəri bir Allah bəndəsinin ayağı dəyməyən qədim imarətə baş toxmaq ehtirasından körün-körün yanırdı. 70-ci illərin dəmdəməki ruhunda eyvanları şəbəkə, damı günbəz və millərlə bəzədilən, neçə vaxtı ağardılmadığından əhəngi büsbütün solub saralmış kvadrat şəkilli natiraz bina şəhərimizin bir vaxtlar barmaqla göstərilən ən kübar küçəsində inşa edilmişdi. Zaman ötdükcə qarajlar və pambıq əyirmə müəssisələri bu məhəllədə qərarlaşan mötəbər ailələri bircə-bircə sıxışdırıb aradan çıxartmışdı. Yalnız Grissonların köhnə dəbli imarətləri, pambıq furqonlarının və benzin doldurma stansiyalarının başı üzərindən inatkar bir vüqarla boylanmaqda davam edir, sanki hamısına meydan oxuyurdu. Lakin budur. İndi Miss Emily'nin də Jefferson civarındakı döyüşlərdə həlak olan federal ordu əskərləri və konfederantların qəbirlərindən salınmış panteonda, kölkös basmış köhnə məzarlıqda öz yerini tutmaq növbəsi yetişdi. Sağlığında Miss Emily şəhərin mənəvi məsuliyyət daşıdığı mühafizəkar əski adətlərin və əxlaqi borcun bir növ mücəssiməsi hesab olunurdu. Bu qayda 1894-cü ildən Miss Emily'nin atasının ölümündən dərhal sonra Jefferson'un o zamanki meri Polkovnik Sartoris'in onu vergidən azad etdiyi vaxtdan şəhərə irsən keçmişdi. Miss Emily bunu heç isə xeyriyyəçilik saymırdı. Polkovnik Sartoris nəsə dolaşıq bir şey düzüb qoşmuşdu ki, güya Miss Emily'nin atası haçansa şəhərin büdcəsinə pul ödəyibmiş və güya bu üsul borcu qaytarmağın ən münasib yolu idi. Belə nağılı yalnız Polkovnik Sartoris nəslinin adamı uydura bilərdi və bu cür uydurmaya elə yalnız arvad xeylağına inandırmaq olar. Ancaq şəhər bələdiyyəsində tam başqa bir dövrün tərbiyəsini görmüş, daha müasir düşüncəli, yeni nəslin nümayəndələri iş başına keçdikdə, bu saziş aşkar narazılıq doğurmağa başladı və tezə ilin elə ilk günü Miss Emily'yə vergi bəyannaməsi göndərildi. Fevral ayı çatdı, digər Miss Emily'dən səs soraq çıxmadı. İşi belə görəndə ona rəsmi məktub yazıldı. Məktubda təvəqqi olunurdu ki, Miss Emily imkan daxilində zəhmət çəkib şerifin kantorunu təşrif buyursun. Bir həftə gözləyəndən sonra Miss şəxsən məktub yazdı və özünün onlara gələ biləcəyini, yaxud Miss Emily'nin ardınca avtomobil göndərmək imkanında olduğunu məxsusi qeyd etdi. Və Miss cavab aldı. Köhnə formatlı kağızda nazik kaliqrafik xətlə solğun mürəkkəblə yazılmış cavabın məzmunu ondan ibarət idi ki, bəs Miss Emily artıq xeyli müddətdir evdən bayıra çıxmır. Vəssalam. Miss Emily'yə göndərilən vergi bəyannaməsi də izahsız filansız eləcə kağıza bənd edilmişdi. Bələdiyyə idarəsi xüsusi izah çağırdı. Miss Emily'nin evinə bir neçə nəfərdən ibarət nümayəndə heyəti göndərildi. Heyət üzvləri qapını ehmalca tıqqıldatmağa başladılar. Qoca zənci qapını açıb gələnləri alaqaranlıq holla buraxdı. Holun tən ortasında daha qaranlıq olan yuxarı otaq üçün pilləkən vardı. İçərinin havası ağır idi. Adamı hər yandan kəsif bir iy vururdu. Onları dəri üzlü ağır meybellər düzülmüş qonaq otağına aparan zənci, pəncərələrdən birinin taxta şəbəkəsini qaldırarkən içəri düşən gün işığında dərilərin üstündəki iri çatları və oturacaqlardan qalxan toz burunlarını görmək heç səhvin olmadı. Buxarının önündəki tutqun qızılı rəngə çalan Molbertdə isə mərhum atanın pastellə çəkilmiş portreti vardı. Təpədən dırnağacan qara libası bürünmüş bəstəboy pota qadın, qızılı dəstəkli qara əsasını yerə basa-basa içəri girəndə, gələnlər hamısı bir nəfər kimi ayağa qalxmışdı. Qadının boynundan zərif halqaları enli kəmərinə zən uzanıb orada yuxa çıxan qızıl zəncir asılmışdı. Yüngül sümük olduğundan Miss Emily sadəcə kök deyil, pey basmış xəstə hal arvad təsiri bağışlayırdı. Sanki üfürülüb şişirdilən sallaqa əprimiş əndamı durğun bir bataqlığın dibində illərcə xəbərsiz ətərsiz qalıb ağırlaşmışdı. Meyit kimi qansız sifətin ətli qırışları arasında işaran zil qara gözlər xəmir kündəsinə basılmış bir cüz kömür parçasına bənzəyirdi. Bu gözlərin qasıraq baxışları gəlişlərinin səbəbini izah edinəcən bir-bir qonaqların üzündə gəzişmiş, bir sifətdən qopub o birinə sancılmışdı. Əyləşmək üçün Miss Emily heç kəsə yer təklif etməmişdi. Qapı ağzında lal dinməz dayanıb, eləcə qulaq açmış və oçağacan gözləmişdi ki, danışan adam axır ki, karxıb susmuşdu. Bu zaman otaqdakilər hamısı qızıl zəncirin ucundakı gözə çarpma saatın çıqqıldısını eşitmişdilər. Miss Emily'nin cavabı kifayət qədər quru və soyuq səslənmişdi. Mən Jefferson'a vergi ödəmir. Səbəbini mənə Polkovnik Sartoris izah edib. Hansınız maraqlansa, şəhər bələdiyyəsindəki kağızlara baxa bilər. Elə də eləmişik biz şəhər hökumətiyik. Məgər siz şerifin imzası ilə göndərilən məktubu almamışsınız? Nəsə elə bir şey almışdım. Demək ki, özünü şerif sayır. Ancaq mən Jefferson'a vergi ödəmir. Sənədlərdə buna dair heç nə göstərilməyib, miss.
Görünür ki siz Polkovnik Sartoriç ile görüşün. Benim Jefferson'a heç bir borcum yoktur. Miss Emily, axı, Sartoriç ile danışın. Benim Jefferson'a heç bir vergim yoktur. Nöqtə. Polkovnik Sartoriç azından 10 il var idi ki, ölmüşdü. Söhbət bitər bitməz xidmətçi dərhal qapı ağzında peyda olmuşdu. Bu cedilmenleri bayrı ötür. İkinci hissə. Beləliklə, Miss Emily 30 il əvvəl iyi qoxu məsələsində onların dədələrini nə təhər xamlamışdısa, indi də özlərini çaşbaş salıb darmadağın edilmişdi. Həmin məsələ Miss Emily'nin atası öldükdən 2 il sonra sevgilisinin onu tezəcə atıb getdiyi günlərdə ortaya çıxmışdı. Atasının vəfatından sonra onsuz da bütün gün evə qapanıb qalan, bayırda çox nadir hallarda görünən Miss Emily, adaxlısı sivişib aradan çıxdıqdan sonra öz tənha qəssində sanki həmişəlik qeybə çəkilmişdi. Şəhərin xanımları onu yoxlamaq üçün bir neçə yol toparlanıb qapısına getsələr də, digər üzlərinə qapı açan olmamışdı. Ümumiyyətlə, bu qapının arxasında yaşayışın hələ də davam etdiyini yalnız əlindəki ərzaq zəmbili ilə hərdən bir küçədə gözə dəyən qoca xidmətçidən, onda hələ xeyli cavan olan zəncidən bilmək olurdu. Laf nə qədər təmizkar da olsa mətbəxi qaydasında saxlama kişi xeydağının hünəri deyil deyə xanımlar yer-yerdən uzaq görənlik edirdilər. Və elə bu səbəbdəndir ki, iyi məsələsinin ortaya çıxması cəmaatı bir elə təəccübləndirməmişdi. Bu əlçatmaz bir yüksəklikdə qərar tutmuş qırırsonları sanki rəiyyətlə bağlayan daha bir halqa, bir zalaq kimi idi. Bununla belə, hər halda Miss Emily'nin qonşusu 80 yaşlı şəhər hakimi Stevensin yanına şikayətə getməkdən də qalmamışdı. İndi sizin məndən təviniz nədir, xanım? Axırda hakim ondan soruşmuşdu. Tapşırın, qoy ölçü götürsün. Bəyəm, daha qanun filan işə yaramır. Qanunluq burada bir şey yoxdur. Bu hərəkətsə zənzinləməlidir. Yəqin ilanı ya da sisanı öldürüb həyətə atıb. Mən özüm onu görüb danışaram. Ertəsi gün daha iki nəfər şikayətli gəlmişdi. Öz də şikayətçilərdən biri kişi xeylağı idi və qonşu qadından fərqli olaraq narazılığını çox nəzakətlə bildirmişdi. Cənab hakim, mütləq bir tədbir görmək lazımdır. Şəxsən mən dünyasında razı olmaram ki, Miss Emily narahat edəyək. Ancaq nəsə bir şey fikirləşməliyik. Həmin axşam şəhər bələdiyyəsinin 3 ağsaqqal və bir gənzdən ibarət məşvət şurası yığışmışdı. Cavan nəslin nümayəndəsi əl üstü sözü başlayıb, burada nə çətin iş var ki, ona yazılı xəbərdarlıq göndərmək, özü də konkret vaxt qoymaq lazımdır ki, evini qaydaya salsın. Yox, əgər bu bir fayda verməsə, deyə üdürlüyüb tökəndə hakim onun sözünü yarımca kəsmişdi. Siz nə danışırsınız, cənab? Axı necə cürət edib xanımın üzündə demək olar ki, ondan iyi gəlir? Yox, bu cür yaramaz. Sabahsı gün gecəni xeylə örtmüş 4 nəfər kişi, quldur təkmiş Emilinin həyətinə soxulub, divarların dəlmə deşiyini eyləyə-eyləyə, evin 4 həndəvərini ələk-vələk eləmişdi. Kişilərdən biri eynən toxum səbənlər kimi, tez-tez əlini çiynindən astığı meşin çuvala salıb çıxarır, künc bucağa xlorla həng səpirdi. Sonra zirzəmiyə inib oranında dərmanlamışdılar. İşlərini görüb geri qayıdan baş qəfil işıqlanan pəncərələrdən birinin arxasında Miss Emilinin heykələ bənzər cansız fiquru görsənmişdi. Kişilər ayaqlarının ucunda ehmalca səmənliyə dayıb, yol qırağındakı ağacığa təpilmiş, qaranlıqda yoxa çıxmışdılar və 1-2 həftəyə iy tamamı çəkilib getmişdi. Adamların Miss Emily'yə acıması da elə o vaxtlardan başlamışdı. Dost doğmacı bir suveyt qarının ömrünün sonlarına yaxın necə xəriflədiyini, axırda da əməlli başda havalandığını yada salıb belə nəticə çıxartmışdılar ki, deyəsən özlərini həssiz tox tutmaq verir sonların köhnə mərəzidir. Hər halda qohumlarının nəzərində bizim şəhərin cavanları Miss Emily'yə nəinki tay deyildi, heç onun əlinə su tökməyə də yaramazdılar. İndiki kimi gözümüzün önündədir. Atası əlində qamçı, ayaqlarını gen qoyub şəstə artırmada dayanırdı. Biraz arxada açıq qapının arasında isə ağ geyimli zərif Emily. Elə ona görə yaşı 30-u haqlayan qızın hələ də evin bir küncündə qarıdığını göründə, ürəyindən tikan çıxan şəhər əhli nəinki buna sevinir, həm də özünü qisası alınmış sayırdı. Bizim fikrimizcə, indi münasib bir adam rast düşsəydi, Emily daha heç kəsi vecinə almaz, hətta havalı bibisindən də çəkinməyə bəli sürə razılıq verər. Atası öləndə məlum oldu ki, kişi öz qızını qurucu evdən savayı heç nə qoymayıb və açığı bu çoxlarının ürəyindən xəbər vermişdi. Düşünürdük ki, indi biz artıq Miss Emily'nin qayğısına qalıb halını acıya biləcəyik. Ehtiyac və yalqızlığın dadını duya-duya, nəhayət o da öz xütbəsənliyindən əl çəkib, Allah ümidinə yaşamağın əbədi qorxusunu hamı tək tərk edər. Atası ölən günün sabahısı el adətincə həm başsağlığı, həm də əlayaq vermək məqsədi ilə təşrif buyuran şəhər xanımlarını o, qapı ağzında öz həmşəki geyimində qarşılamışdı. Üz gözündə hüzündən zərrəcə əsər əlamət olmayan, bir damcı da göz yaşı sezilməyən Miss Emily atasının ölmədiyini təkidlə elan edərək, nə keşişlərin,
Ne də həkimlərin heç bir cəhdinə məhəl qoymadan düz 3 gün öz dediyinin üstündə durub cənazənin evdən çıxarılmasına icazə verməmişdi. Yalnız qanun üzrə müəyyən ölçü götürmək məcburiyyəti çıxdıqda qəfildən inadından əl çəkib təslim olmuşdu və meyiti dərhal aparıb bastırmışdı. O zaman bunun dəlik əlaməti olması heç kəsin ağına gəlməmişdi. Axı mis emrini anlamaq çətin deyildi. Atası evdən o qədər cavanın ayağını kəsmişdi ki, eyni aqibətlə üzləşən adamlar kimi, indi büsbütün yalqızlaşmış qadının da yapışmağa özgə heç nəyi qalmamışdı. Üçüncü hissə. Sonra Miss Emily xeyli müddət xəstə yatdı. Biz onu təzədən görəndə saçlarını qısa kəstirmişdi və buna görə yeni yetmə qızları bənzəyirdi. Bir müddət də keçəndən sonra o öz ciddi və qəmgin görkəmi ilə eynən kilsə vitrajındakı zərif mələk təsvirlərini xatırlatmağa başladı. Bu, həmin zamanlar idi ki, hökumət küçələri sakitlətmək qərarı vermişdi. Müqavilələr imzalanmış və yayda iş əməlincə qızışmışdı. Şəhərdə inşaat briqadası Homer Berro'nun başçılığı altında zənci və qatırlardan ibarət işçi qüvvəsi peyda olmuşdu. Sifəti gündən qapqara yanmış, boylu, buxunlu, çılğın təbiətli Berro xalis yanki idi. Tün qara saçları, açıq rəngli gözləri, olduqca gür səsi vardı. Arxalarınca dəstə-dəstə qaçışan oğlan uşaqları, onun zəncilərə necə təpinməsinə, o yazdıqların da başları üzərindən qaldırıb endirdikləri ağır külünglərin ritminə uyğun tərzdə necə oxumalarına heyranlıqla tamaşa edərdilər. Tez bir zamanda bu yanki az qala bütün şəhərlə qaynayıb qarışmışdı. Hansı küçədə qəhqəyə sədaları, hansı tində hay-küy ucalırdısa, demək Berron orada, yığınağın başındaydı. Az keçmiş cəmaat onu mis emiri ilə qoşa görməyə başladı. İcarəyə götürdükləri üstü açıq sarı təkərli iki adamlıq faytonda onlar hər bazar günü birgə gəzintiyə çıxırdılar. Əvvəl-əvvəl biz ona sevinmişdik ki, deyəsən nəhayət Miss Emily'nin də canında həyata qarşı nəsə bir maraq oyanıb. Çünki şəhər xanımları əminliklə bilirdilər ki, bəs Grissonlar şimallını, üstəlik də günəmuz işləyən birisini dünyasında özlərinə yaraşdırmazdılar. Ancaq yaşlılar biraz fərqli düşünürdülər. Əsl leydi bədbəxtliyə düçar olanda da öz şərəfi və layiqətini uca tutmalıdır. Düzdür, söz onların ağzından eynən bu şəkildə çıxmırdı. Düşünməyini bu cür düşünsələr də dildə sadə deyirdilər. Yazıq Emily, gərək qohumları ona vaxtında bir gün ağlayaydı. Miss Emily'nin həqiqətən də Alabama'da qohumları vardı. İntihası havalı Wade qarının mülkü üstündə atası hələ neçə il qabaq onlarla əməlli başlı ağızlaşmış, münasibətləri elə körlamışdı ki, aradakı bu küslüyə, bu incikliyə görə Alabama'dan heç dəfnə də gələn olmamışdı. Yazıq Emily, kəlməsinin ilk dəfə dildən ağızdan çıxması ilə cürbəcür dedikoduların dilə ağıza düşməsi biri oldu. Elə bilirsiniz ortalıqda nəsə var, deyə hamı bir-birindən ehtiyatla çəkinə-çəkinə soruşur, cavab da belə olurdu. Əlbəttə var, niyə də olmasın. Və beləcə Miss Emily'nin qulağından uzaq, od tutub yanan bazar günləri evini günəşin qaynar şualarından qorumaq üçün qalın pərdələr çəkilmiş pəncərəsinin altındaca, yaxud küçə uzunu hərəkət edən inşaat briqadasının ardınca pıçıltılar elə hey baş alıb gedirdi. Yazıq Emily. Lakin hamı onun sındığını iddia eləsə də, Miss Emily yenə əvvəlki qaydada başını dik tutaraq şax gəzir, özünü qabaqkindən də ötkəm aparmaqla sanki Grissonlar nəslinin son nümayəndəsinin ləyaqətinin nəyin bahasına olursa olsun ispatlamağa çalışırdı. Cəmaatın məzəmmət dolu bütün bu mənasız dedikoduları isə deyəsin öz müstəsnalığına və haqlı olmasına inamını daha da gücləndirmişdi. Və salam. Elə aptekdən çıxan zəhəri alanda da təşəxxüsündən qalmamışdı. Onda yazıq Emily deyiminin ilk dəfə səsləndiyi gündən artıq bir il ötürdü və bu müddətdə axır ki, Alabama'dan kimsi qız ona baş çəkməyə gəlmişdi. Mənə zəhər lazımdır, aptekçiyə belə demişdi. Yaşı 30-dan azlayan Miss Emily azacıq sınıxsa da, yar yaraşıq üstündə idi. Qarı gözləri soyuq bir təkəbbürlə baxırdı. Gizgahlarının dərisi də hələ tarım idi. Bizim təsəvvürümüzcə yalnız mayak gözətçisi bu sifətdə ola bilərdi. Mənə zəhər lazımdır, o demişdi. Baş üstə Miss Emily, hansından buyurursunuz? Yəqin sıçan zəhəri eləmi? Mən məsləhət görər, mənə ən güclüsü lazımdır. Adının dəxli yoxdur. Aptekçi bir neçə zəhərin adını sadalayıb demişdi. Bunlarla laf dili də yıxmaq olar. Ancaq sizə yaxşısı, Arsen deyə Miss Emily onun sözünü yarıda kəsmişdi. Arsen yaxşıdırmı? Arsen bəli mi? Ancaq siz gərək, mənə Arsen gərəkdir. Aptekçi başını dikəldib onunla göz-gözü gələndə Miss Emily bu baxışları kirpik çarpmadan qarşılamışdı. Onun donuq sifəti alay bayrağı tək meydan oxuyurmuş. Bir halda ki, sizə məhz Arsen lazımdır, qoy olsun. Ancaq qanuna görə ondan nəyə qarşı və necə istifadə edəcəyinizi siz qabaqcadan bildirməlisiniz. Miss Emily başını ehmalca dalatıb aptekçinin dik gözünə baxmışdı. Aptekçi bu baxışa tab gətirməyib, axırı dönüb çıxmış və bir də həmin otağa qayıtmamışdı. Arsen qabını da ona zənci oğlan gətiribmiş.
Evdə bağımı açarkən, Miss Emily qutunun üstündə bu sözləri oxumuşdu. Siçan əleyhinə. Dördüncü hissə. Zəhərləyici gözüm. Ertəsi gün hamı belə deyir və hamı da fikirləşirdi ki, əslində ondan ötürü ən salamat elə bu. Homer Barron'la oturub durduğu ilk günlər biz onun nereye gedəcəyini qeyd etmiş. Sığınlar klubunda avaralanmağı özünə peşə bilmiş Yankinin başını toplaşan cahillara subaylığın sultanlığından dəm vurduğunu işləndə isə düşünmüşdük ki, Miss Emily onu tora salıb dərsini verər. Ancaq sonra yenə də hər bazar günü onların yanımızdan ötüb keçən qoşa gəzdikləri faytonun arxasınca baxıb kök sötürürdük. Yazıq Emily. Günün altında par-par parıldayan faytonda Miss Emily həmişə başını dük tutar, şiryapasını yan qoyan Homer Barron isə damağında sigar, sarı əlcəklərindəki qamçını şəstlə oynadardı. İşi belə görən bəzi qadınlar gilə güzara başlamışdılar ki, bəs güya onların hərəkəti həm cavanlara pis təsir göstərir, həm də şəhərin ad sanına ləkədir. Kişilər qaşınmayan yerdən qan çıxarmamağı məsləhət görsələr də, arvadlar dil boğaza qoymamış və baptist keşişini dilə tutub Miss Emily'nin yanına göndərə bilmişdilər. Görüşün necə keçməsi barədə keşiş heç kəsə bir kəlmə danışmasa da, Miss Emily ilə təkrar görüşdən qətiyyətlə boyun qaçırtmışdı və növbəti bazar günü cəmat yenə onları öz faytonlarına minib küçələri dolaşan görmüş, sabahsı isə keşişin arvadı Alabama'dakı qohumlarına məktub göndərmişdi. Beləliklə Miss Emily yenə öz evində tək deyildi. Biz də qulaq kəsilmişdik ki, görək bu işlərin sonu necə olacaq. Əvvəlcə hər şey öz köhnə xarı ilə davam edirdi. Sonra isə biz onların evlənəcəklərini yəqin elədik. Söz yayılmışdı ki, bəs Miss Emily zərgərə hər əşyasının üzərində HB hərfləri yazılmış gümüş ləvazimat dəsti sifariş verib. İki gün sonra gecə köynəyi də daxil olmaqla onun bir dəst kişi paltarı aldığını da öyrənib rahatça kök sötürdük. Demək evlənmələri doğrulmuş. Və biz bu işə ürəkdən şahidik. Ən çox da ona görə ki, əmisinin hər iki qızı Grissom xislətli olmaqda Miss Emily'dən daha bətər idilər. Onlara baxanda Miss Emily şükürlüydü. Şəhərin küçələrində işin başa çatmasından bir müddət sonra Homer Barron'un yoxa çıxması məhz bu səbəbdən cəmaatı bir elə təəccübləndirmədi. Nikah barədə heç nə bildirilməməsi şəxsinə toxunub şəhər əhlini bir qədər məyus edilsə də, belə düşünürdük ki, yəqin yan ki Miss Emily'ni öz evinə köçürtməklə bağlı hazırlıq görməyə gedib. Ya da imkan yaradıb ki, Miss Emily tərs məhzəb qohumlarından canını bir yolluq qurtarsın. Həqiqətən də bircə həftənin tamamında qızlar Alabama'ya qayıtmışdılar. Üç gün sonra isə hamının güman etdiyi kimi Homer Barron təzədən şəhərdə peyda olmuşdu. Miss Emily'nin qonşusu axşamın altı oranında zənci xidmətçinin onu dal qapıdan necə içəri buraxdığını öz gözləri ilə görmüşdü. O gündən daha Homer Barron'u gördüm deyən olmadı. Bir müddət elə Miss Emily'də gözə dəymədi. Xidmətçi əlində zənbi gündə bir dəfə evdən bayra çıxır və bazarlıq edib qayıdırdı. Evin giriş qapısı isə həmişə bağlı olurdu. Həyəti dərmanlanan gecə görsəndiyi kimi, pəncərə arxasında hərdən bir ötəri görünsə də, Miss Emily düz yarım il bayra çıxmadı. Biz işin bu tərəfini də anlayır və birbaşa atasının ruhuna yozurdu. Görünür, həyatını qurmaqda hər dəfə onun qəssində durmuş bu ruh, hələ də evdən çəkilib getməmişdi və deyəsən, heç getmək də fikri yox idi. Biz onu təzədən görəndə Miss Emily hədsiz kökəlmişdi. Dən düşmüş saçlarının ağı isə ildən elə çoxalıb, axırda istiotla düzün qarışığı rənginə çaldı. Adətən tükənməz enerjili işgüzar kişilərdə müşahidə edilən saçın bu cür çaları Miss Emily'də 74 illik ömrünün sonunacan dəyişib eləmədi. Çini qablara naxış salmadan dəstədiyi 6-7 il sayı alınmasa, bütün bu müddət ərzində evin giriş qapısı bağlı qaldı. Alt mərtəbədəki otaqlardan birini Miss Emily vaxtı ilə emaltıxana edə bilmişdi. Polkovnik Sartorisin yaşıtlarının qızları, qız nəvələri bazar günləri əllərinə 25 sent nəzir pul verilib göndərdikləri kilsəyə hansı həvəslə yollanırdılarsa, elə eyni həvəslə də bu otağa dərs almaq üçün gəlirdi. Miss Emily vergidən də elə məhz bu vaxtlar azad edilmişdi. Fəqət zaman ötdü. Dövran dəyişdi. Təzə nəsil köhnənə vəzilər. Yaşa dolub bu evi həmişəlik tərk edən şagirdlər də öz uşaqlarının əlinə fırça boya, qadın dərgilərindən kəsilmə rəngli şəkillər verib daha onun yanına yollamadılar. Son şagirdin arxasınca örtülən qapı bir də heç kəsin üzünə açılmadı. Şəhərdə rüsumsuz poç xidməti yaradılanda da təkcə Miss Emily öz qapısına üstündə nömrə yazılan metal lövhə vurdurmadı. Poç qutusu astırmadı. Ha desələr də, nə qədər dilə tutmağa çalışsalar da, heç kəsə qulaq asmayıb razılaşmadı ki, razılaşmadı. Günlər, aylar, illər bir-birinə vəzlədi. Əlində bazar zənbiri hər səhər ərzaq dalınca yollanan zəncinin saçları da elə bizim gözlərimizin önündə ağardı. Beli yavaş-yavaş büküldü. Hər dekabr ayında Miss Emily rəsmi vergi kağızı alır, bir həftə sonra elə aldığı şəkildə də kağızı poçta geri göndərirdi.
Ara bir onu alt mərtəbənin hansı pəncərəsində görənlər olurdu. Çox güman ki, üst mərtəbə ümumiyyətlə bağlı qalırdı. Lal dinməzcə, tam hərəkətsiz oturan Miss Emily daşdan yonulmuş bütü andırırdı. Heç onun bizlərdən kimisə görüb görmədiyini də dürüst bilmək olmazdı. Bax, o elə bu cür dərk olunmaz və inkar edilməz bir büt kimi hamımızın öyrəşib içindiyimiz, hamımıza məhrəm olan heyrətamiz görkəmindəcə bir nəsildən o birinə adlayırdı. İndi də budur. Canını tapşırdı. Neçə vaxtı naxoşlayıb yorğan döşəyə düşən, toz basmış alaqaranlıq otaqda öz xəstə canı ilə əlləşən bu zavallı qadın, görünən müddətdir ki, qocalıb qartılmış, əldən dildən düşmüş xidmətçi zəncinin tək umuduna qalmışdı. Əslində heç onun xəstələndiyini də doğru dürüst bilən kimsə yox idi. Biz zəncidən söz qopartmaq, nəsə soruşub öyrənmək ümidini çoxdan itirmiş və bu vəziyyətlə barışmışdıq. Bu məxluq bircə kəsdə də kəlmə kəsmir, ömür billə ağzını açıb dinlənmirdi. Çox güman heç Miss Emily ilə də danışmırdı və bəlkə də elə bundandır ki, səsi boğazında pas atıb xır-xır xırıldayırdı. Miss Emily alt mərtəbədəki otaqların birində qoz ağacından qayrılma, iri ağır müsətkənli bir çarpayıda keçinmişdi. Onun axsaç başı uzun illər gün işığı dəymədiyindən sap-sarı saralıb kif atan köhnə balışın arasında itib batmışdı. 5-ci hissə. Xəbəri hamıdan birinci eşitib təz bazar tələm-tələsi gözünü yetirən qadınları zənci elə giriş qapısının ağzındaca qarşılayarak içəri buraxmış, o saat da boğuq pıçıltılar evi bürümüşdü. Gələnlərin həris baxışları otağın künc bucağına dolaşdığı zaman zənci sakitcə aradan çıxmışdı. O içəri otaqlardan atlayıb evin dal artırmasından aşağı inmiş və həmişəlik qeyb olmuşdu. Əvəzində Miss Emily'nin əmsi qızları əlüstü özlərini yetirmişdilər. Ertəsi gün isə bütün şəhər dəfnə axışıb gəlmişdi. Miss Emily'nin cənazəsi alınma güllərin əhatəsində idi. Tabutun baş tərəfində atasının dərin fikrə qərq olmuş zərli portreti qoyulmuşdu. Şəhər xanımları da cənazə ətrafında sıx dövrə vurub hüzünlə xısındaşırdılar. Evin qənşərindəki artırmada və çəmənlikdə oturan ixtiyar qocaların bəziləri səliqə ilə yürüdüb bütülənmiş konferat ordu formalarında idi. Söhbətlərindən də belə məlum olurdu ki, Miss Emily onların yaşıdaymış və güya cavanlıqda onunla hələ rəqs də etmişdilər. Hətta aralarında məhruməyə xüsusi nəvaziş göstərən, sevgisini izhar edənlər də tapıldı. Bir sözlə bütün yaşlı adamlara xas olduğu kimi, onlar da zaman və hadisələrin kələfini dolaşıq salmışdılar. Belələrinə görə keçmiş uzaqlarda əriyib bitən dar bir cığır deyil, bizim günlərdən vur tutu son 10 ilin kəsimi ilə ayrılan geniş və həmişə yaşıl bir çəmənlik kimidir. Hər kəsə gün kimi aydın idi ki, qapısı indiyəcən də bağlı olduğundan üst mərtəbədəki otaqlardan birinə 40 ildən çoxdur bir Allah bəndəsinin ayağı dəyməyib. Odur ki, Miss Emily'nin cənazəsini kamalı ədəblə aparıb torbağa tapşırdıqdan sonra tez həmin qapını sındırıb açdılar. Sərsərbənin təsiri ilə neçə illərdən bəri yığılıb qalmış tozu ərşə qalxan otaq sanki bəylə gəlinin zifaf gecəsi üçün hazırlanmış və buna uyğun meybəllə təsiz olunmuşdu. Havada qəbir üfunəti vardı. Nazik toz layı hər tərəfi basmışdı. Çəhrayı abajurlu lampa, çəhrayı taxtın rəngi bozamış qırsınları, bərbəzək stolu, masa üzərində bir-birinə qarışmış billur ətir şüşələri, hamısı toz içində idi. Tutqun gümüşü rəngli üzqırxan ləvazimatının üzərindəki yazılar da seçilməz olmuşdu. Elə oradaca qalustuk və yaxalıq gözə dəyirdi. Onları sanki elə indicə sıxarıb ora qoymuşdu. Amma qaldıranda yerində tozdan apaydın seçilən aypara şəkilli izlər qaldı. Stulun söykənin zəyindən kostyum asılmışdı. Döşəmədə bir cüt kişi çəkməsi, böyründə də corablar vardı. Kişi özü isə çarpayda uzanmışdı. Biz nəfəsimizi içimizə qısaraq cınqırımızı da çıxartmadan xeyli müddət beləcə durub donuq bir istehza ilə qorxunç tərzli üzümüzü ağaran kəlləyə tamaşa elədik. Ölü kimisə qucaqlayıbmış kimi uzanmışdı. Lakin sevgi məhəbbət nəvazişlərindən daha uzun ömürlü olan və sanki bütün əyər əskikliklərə sığal çəkib hamarlayan əbədi yuxu zavallının sevgilisini ondan qopartmış, bir vaxtlar gecik köynəyi olmuş cındası ilə üstü örtülən qalıqları isə illərlə uyuyub qaldığı çərpayıya əriyib qarışmışdı. Kişinin özü də böyründəki balış da hamar kül qatının altında itib batmışdı. Və yalnız bu zaman biz ikinci balışın üzərində yüngül baş izini sezdik. Kimsə irəli əyilib barmağının ucunu ehmalca balışa toxunduranda, biz bu gözə görünməz külün kəsif iyindən udquna-udquna bir az qabağa durub, bunun bozumtul rəngi çalan bir çəngi uzun qadın təli olduğunu gördük. Son.